Dövlət Təhlükəsizlik Xidmətində Vətən müharibəsindən sonra məniyyə düşərək şəhid olan polkovnik, korpus komandirinin müavini Babək Səmədlinin səs yazısı ilə bağlı araşdırma aparılır. Artıq məsələ ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətinin istintaq orqanında bir sıra şəxslər dindirilir, prosessual hərəkətlər həyata keçirilir. Dindirlənlər arasında Azərbaycan əsilli rusiyalı milyarder Fərhad Əhmədov da var. Artıq sosial şəbəkələrdə və mətbuatda Fərhad Əhmədovun yaxınları bu faktı təsdiqləyiblər bildirilir ki Babək Səmidlinin yayılan səs yazısında suallarına cavab verilən şəxs Fərhad Əhmədovdur. Fərhad Əhmədovun köməkçisi manşet haqqı açıqlamasında Babək Səmidlinin səsinin Fərhad Əhmədov tərəfindən yazıldığını da təsdiq edib. Belə olan halda onun bunu hansı məqsədlə etdiyi məsələsi açıq qalır. Qeyd edək ki Babək Səmidlinin mübahisəli səs yazısının yayıldığı uzun müddət ərzində Fərhad Əhmədov səsin onun tərəfindən yazılması ilə bağlı açıqlama verməyib. İndi bunun onun tərəfindən edildiyinin etiraf edildiyi bir vaxtda səbəbi və ondan aslı olaraq müxtəlif hüquqi məsələlər ilə bağlı Babə Əsəmirlinin səsinin yazıb yayımağa görə hüquqi məsuliyyət məsələsi ortaya çıxır. Hazırda dövlət tərəfindən xidmətin istintaq qurumunda araşdırmalar aparılır. Xatırladaq ki, bir müddət əvvəl dövlət tərəfindən xidməti tərəfindən milyarderin göl çayda yerləşən villasında və ona məxsus obyektlərdə axtarışlar keçirilib.